Ötən həftə məsləhətləşdik, xına yaxdıq, indi də gəlini bəy evinə yola salırıq. Əmi qapını kəsənləri yola gətirə bilmədi. Aşağı düşməyir. Gələr. Aşağı düşməyir. Min verəndə min. Yolu belə kəsirlər. Leyla mətbəxə girəcək, qiyamət qopdu. O, aşbazı da Azərbaycanca danışdırmaq istədi. Biabır sözünü bilirsən, yəni amma smaqlı. Təbrik edirəm deyə bilmədi. Soluşka, yəni smaqlı. De. Ana toyda göz yaşlarına hakim ola bilmədi. Ənənə boğçası. Dərbənd haqqında bir neçə maraqlı fakt var. Dərbəndi Yunanlar Xəzərin qapısı adlandırıb. Qədim zamanlarda Dərbənd əsas ticarət yolunu idarə edib. Karvanlar və tacirlər bu ərazidən keçmək üçün vergi veriblər. Dərbəndin qədim şəhər adlandırılan hissəsi UNESCO-nun Ümumdünya İrsi siyahısına daxil olub. Dərbənd şəhəri Rusiyanın təkcə ən qədim şəhəri yox, eyni zamanda ən cənubi şəhəridir. Buradakı Cümə məscidi isə Rusiya ərazisində yerləşən ən qədim məscid. Ciddi. Qaldığımız yerdən davam edirik. Keçən buraxılışımızda biz sizə ciyər axşamı və xına yaxdı mərasimini vermişdik Dərbənddən. Bugün də toydu və biz çay gətirmişik. Bizim baş sponsorumuz Azərçaydan gətirdik ki, bizim yerlilərimiz bizim bu çaydan dəmləsinlər, həm özləri içsinlər, həm də biz içək. Siz dünən evə getməmişsiniz? Elə burada yatmışsınız, burada da durmuşsunuz, hə? Bəyəndin mi bizim Dağıstanı? Bəyəndim, Dərbəndi. Dərbəndi, bilici kəndin. De görün bizim bu adətlərimizi, bizim bu çox millətli insanların arasında olmağımızı, adətlərimizi, dilimizi itirməməyimizi bəyəndin mi? Əlbəttə ki. Ay, itirmirik. Keçmişə olmayanın gələcəyi olmaz deyib atalarımız. Ona görə keçmişini qorumalı sanki gələcəyində olsun. Bəyin xələsi dünən pal-paltarı göstərən idi. Səsi çıxmırdı. Deyirdim, ürəklə təqdim elə ki, cəmaat görsün, səsi çıxmırdı. İkinci xalası. Neçə xalası var? 4 xala. Maşallah. 4 xala. 5 bacıyıq biz. 5 bacı. Xala, sən evi qəşən tanıyırsan. Gəlib qalmışsan da, nədir, kömək də eləmişsən. Bizim baş sponsorumuz Azərçaydan bir dənə qəşən pür rəngli çay dəmləyin. Baş üstə. Allah səni bola bəxtəvərləsin. Oğullu, qızlı olasınız inşallah. Biz üçün həmişə gözümüzə çıraq, bizim fəxrimiz olasınız inşallah. Baxıb sizə həmişə fəxriliyik, ürəyimiz şad olsun. Allah xoşbaxt eləsin. Subaylarınız olsun. Siz də xoş gəlmişsiniz. Thank you.
gəlsin. Söylə baxım. Buyurun. Baxın, qiymətinə. Qiyməti nə vardır? Qiyməti. 100 manat. Yox. Bu da 100 manat. Azərbaycan manatına, pajalısta. 200 manat. Azərbaycan manatı. 1000 manat. Yəni rubldan danışırsınız, yoxsa manatdan? Rubl, bizi pul. Manat da verilir. 100 rubl çok az da. 25 manat, 30 manat. Sizin milli puluna 30 manat. 26 manat. Ahir sözünüzü deyin. 2500. Ne var be? 1000 manat, kağıt ver. Kağıt ver. Aşağı düşmeyi yok. Gelir. Yok, yok, aşağı düşmürük. Ha, bak bu belə de, mektəbi kitarı taka, o üçün. Milli Azərbaycan manatı. Məndə asır deyin. Yaxşı bir problem. 1000 manat verir. Bu bir. Bəs mi? Sizin yoldaşınızdır. Biz salondaki yoldaşıdır. Kolunu idare eləməyə çalışır. Allah xoşbəxtləsin. İki cavabı. Allah xeyir versin atası. Qızınızı köçürdürsün. Bəli. Siz Yalamada, qızınız isə burada Dağıstanda qalacaq. Bəli. Siz gəlib dəyərsiniz. Allah qoysun inşallah. Yox, 500. 300, yox, yox, 300 nədir? 500. Yox, yox. 1000 verəndə 1000. 800. 1000. 1000 nə, razısan mı? Yolu belə kəsirlər. Duz çörək, su. Bərəkətli olsun, Allah xoşbəxtləsin. Sən bunun üçün üçün hazırlamışsan. Görürüz. Yiyəcək bunu. Allah xoşbəxtləsin. Yolu kəsiblər, gəlini vermişlər bizə. Şirindir. Xoş gəldi, səfa gətirdi. Qədəmləri mübarək olsun. Həmişə sizin şad xəbərlərinizi, xeyir xəbərlərinizi eşidim mən.
Amma buna baxmayaraq gəlin deyir ki, nə olsun əmmin yoldaşı, nə olsun əmmin evinə gəlmişəm, mən oturmuram, nə mərmi şirinliyimi versinlər, otururum. Qurbandı. Var ümumiyyətlə sizin kənddə elə bir adət? Var. Yolbaşı bəy bəşi adət ənənəsi. Bəylə gəlin evə gələndən sonra bəyə musiqi aparırlar və oradan ədəbərkanla yenidən evə gətirirlər. Və bütün toy xanımları rəqs eləyə-eləyə bəyin boynundan xalət atırlar. Həm bəyin, həm də sağ düşün, sol düşün. Başa düşdüm ki, bu adət ənənədə kimin nəyə gücü çatır? Köynək, şal, dəsmal, yaylıq gətirirlər, bizim bəyimizə hədiyyə verirlər. Bəyə vermək istərdim, amma öz çiğnimə tatırım. İçilən çay doğma olmalıdır, xoş əti və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə için. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qapılsan çay, çay, çay. Sony gigiyenik kağız markası daha üstün, daha rahat və müasir məhsulların təqdim olunmasında ilklərdən olmağa çalışır. Bu dəfə də təqdim edəcəyimiz yeni məhsul avtomobilin salonda istifadəsi üçün hazırlanmış Avtoline seriyasıdır. İnovativ qablaşdırmada avtomobilin qapıların ciblərinə rahat yerləşdirilir. Avtoline qutu salfetləri avtomobilinizin ideal vəziyyətdə saxlamağa imkan yaradır. Rahat hopturma xüsusiyyətlərinə malikdir. Salfetlər yumşaq və zərif teksturalıdır. Yarpaqlar qutudan çox rahat və bir-birinin ardınca maniyyəsiz çıxarılır. Ənənə Boğçasının növbəti sponsoru Binə Ticarət Mərkəzinin girişində yerləşən Farfır Galeri-də.
Məkanlarınızın ölçüsünə və dizaynına uyğun çılçıraqlar, dekorativ əşyalar, yemək və çay dəstələri. Eviniz təmirdən yeni çıxıbsa ya da interyerdə müəyyən dəyişikliklər əldə etmək istəyirsinizsə, siz mütləq Farfura baş çəkin. Bütün məhsulların ölkə ərazisində istənilən ünvana çatdırılması və quraşdırılması ödənişsizdir. Yeni il qabağı boşsuz, axşam tərəfi, bir nömrəli sarayda. Vaxt eləyin, gülüşək. Tək çənə, qulluğuzdayım. 28 dekabr, saat 19-da, Heydər Əliyev sarayında, fərqli yumor. Bir dənə gözləri bizə vurulmuşam. Milli stand-up. Məlumə baxanda bilirsən ki, bu ömrü boyu şampona su töküb çalxalamıyor. Bolluca gülüş. Bəyiniz biraz. Tələsik davrana, makyajdan zəhərlənib öləcək. Yeni ilə pozitiv girək. Fərdə Aminin təqdimatında ilin son möhtəşəm Tək Çənə adlı stand-up şousuna tələsin. Biletləri şəhərin kassalarından, onlayn olaraq isə iTicket.az saytından əldə edə bilərsiniz. Cəmat oynamağında olsun, biz görək. Dağıstanda yaşayan Azərbaycanlılar toylarında hansı yeməklərə üstünlük verirlər? Bu dünən deyilən çududur. O xaçapuridir. Xaçapuri, samsa. Samsa xaçapuri. İçi soğan olur, bol bol. Mən yiyə bilmirəm amma. Xoş gördük xanımlar. Çox sağ ol, səhər günü. Normalno, всё хорошо. Gəlmiz elə qeyd edirsən. Deməli bizdə burada samsa, xaçapuri, tu dva vida sir vxodit. Это у нас самса, а там мясо фаршированное. Вот фарш. Ət çoxdur yoxsa soğan çoxdur? Мясо. Мясо. Лука поменьше. Самсаны мен Özbekistan'da yemiştim Səmərqənddə. İçərisi dolu idi soğan. Мясо чуть побольше, конечно. Ha, pişməyə qoyacaqsınız bunları. Çudu buradadır. Çudu s tvorogom i s mясом. Ay, ay, ay. Güzel. Çudu. Siz bizimkisiz yoxsa Dağıstanlısınız? Azərbaycanlı deyilsiniz. Yox. Yox, yaxşı bilirsən amma. Bütün mərasimlərdə verilir çudu. Buradakı çudumuz kəsmikdən və ətdə. Bu nədir bəs? Frikadelki. Frikadelki. Они идут с картошкой. Сейчас духовка. Siz belə verirsiniz, küftə kimi. Küftə, только без риса. Без риса, да. Картофлун belə istisi veriləcək. Mənə bir dənə qab verin. Mən bunları burada istisi yeməsəm. Yeməsəm. Nə ola bilər? Будешь пробовать? Әлбәттә ки. Не сейчас или потом? Сейчас. Давай тогда горячий кушай. Əllərinizə sağlıq. Çox ləzzətlidir. Bu mənə çoxdur axı. Bir dənə balaca çaxma. Yəni içində soğan yoxdur ki. Möhtəşəm. O yeməsin. O yeməsin. Burada ancaq çudumuzdur. Davam eləyək. Bozbaş. Aşımız plov. Bizə bir tamaşaçı zəng vurmuşdu, bunu deyim. Deyir ki, bəs sizin çəkirsiniz toyları, orada siz aş deyirsiniz. Plov da əslində onadır. İndi baxır bölgədən bölgəyə, plov deyən də var, aş deyən də var. Bu nədir? Buzbaş. Buzbaş? Bez vadi, da. Na bu, çüçük bulyonçik vnizu, kak sous, no bez vadi. Мясо, картошка, помидоры, всё-всё там есть. Soy tutmadı. Su əlavə eləmiblər. Ətin öz suyunda bişiriblər, tərəvəzləri töküblər, qoyublar bişməyə. Bu gün qonaqlar. Mən bildim qonaqlar niyə tez gəlib. Bu yeməklərə görə tez gəlib. Dolma, yarpaq. Kələm dolması, yarpaq dolması, soy tutma, bozbaş, çudu. Həm ətli, həm pendirli, həm kəsmikli. Подливо на плов. Ага, ашын қарасам, әк еқті. Ой, әлімен.
Qonaqlar bildim niyə tez gəldi bu gün. Yenə gözəl ləzzətli yeməklər var. Svadba. Azərbaycan dilində. Neznayım. Bilirsən. Yaxşı bilirsən. Azərbaycan dilində. Denən. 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 Təbrik edirəm. Смогу. Я пропущу. Сизин той иленери. А она скажет. Джована бахтлы усы. Хош бахты вер усы. Хэмэ сиз. Все. Амин я. Амин. Сен не динам. Биабр сөзін білірсен. Я не смогу. Ама тәбрик едірем дия білмәсен. Солнышко, я не смогу. Де, де, де. Не смогу, я не знаю. Я не могу. Бах, өзі эфирде бахачақсан, диячейсен. Валлах не могу, че, солнышко. Клянусь, я не... Муж знает, я не знаю. Hoş gördük kebapçı kardeş. Sağ ol, hoş gelmişsiniz. Sizi niye bir de hamurdan uzağa atıblar? Ne var ya, bizim peşemiz eden şey de. Atırıp atarlar bizi uzağa yere. Ama yiyende başa koyurlar ha, bilmirler o nece yesin. Benim de nece yesin de. Böyle bir mız da koyurlar bazen. Hadi, mız da koyarlar ki yakışı olmadı, fer olmadı, düşmedi diye. Allah mübareklesin toyu. Bahtever olsunlar, oğullu kızlı olsunlar. O günler olsun hemşi bunların heyetinde böyle şad meşrize olsun. Siz de isteyenler yüzünü göresiniz böyle çiğ günleri. Hemşi böyle yakışıları gelesiniz siz de. Hoş gelmişsiniz siz de. Sağ ol usta. Usta 10 şiş toyuk kebabı. Vessalam. Yo yo. 40 şiş. Toyuk kebabı ha. Ancak. Evet. 40 şiş. Oldu da yemeğden bol oğ. Etimiz bol. Evet var. Et de var. Ben niye demirsiniz? Deyirsiniz ancak töyüğüdür. Bunları siz tez pişirmişsiniz. Kaldırın kapaklarını kazanların. Geçen geçen. İsti isti de yoksa soyup bunlar. Yani kebaplarımızdan toyuk, lülem, tikem, yemeklerden kelem dolması, yarpa dolması, soyutma, bozbaş, ondan sonra çıdı. Sonra biri var idi F hərfiyle katlete oxşuyur diye. Ondan gönü gönü yemeği var. Сердце.
конечно же, друзья, хозяйка нашего торжества встречает нашу очаровательную невесту. Смотрите дело. Самая красивая и самая-самая счастливая пара. Açardan indiyənə kimi bizdə olub, indi də ailənin balaca ən kiçik gəlini kimi bu evin ocağını yandırmaq sənə çatır. Allah qoşma. İstitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə üçün. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Son
Boyun gigiyenik kağız markası daha üstün, daha rahat ve müasir məhsulların təqdim olunmasında ilklerden olmağa çalışır. Bu dəfə də təqdim edəcəyimiz yeni məhsul avtomobilin salonunda istifadəsi üçün hazırlanmış Avtoline seriyasıdır. İnovativ qablaşdırmada avtomobilin qapıların ciblərinə rahat yerləşdirilir. Avtoline qutu salfetləri avtomobilinizin ideal vəziyyətdə saxlamağa imkan yaradır. Rahat hopturma xüsusiyyətlərinə malikdir. Salfetlər yumuşaq və zərif teksturalıdır. Yarpaqlar qutudan çox rahat və bir-birinin ardınca maniyyəsiz çıxarılır. Ənənə Bağçasının növbəti sponsoru Binə Ticaret Mərkəzinin girişində yerləşən Farfır Galeri-dir. Məkanlarınızın ölçüsünə və dizaynına uyğun çılçıraqlar, dekorativ əşyalar, yemək və çay dəstələri. Eviniz təmirdən yeni çıxıbsa ya da interyerdə müəyyən dəyişikliklər əldə etmək istəyirsinizsə, siz mütləq Farfıra baş çəkin. Bütün məhsulların ölkə ərazisində istənilən ünvana çatdırılması və quraşdırılması ödənişsizdir. Adamlara söz verilir, onlar öz dualarını verirler. Və sonra həmin adamın həyat yoldaşı və ya kızı bərabər oynayırlar. Və dalda eləşir bütün qonaqlar, həmin qonaqlara gördüyünüz gibi nəmər verirlər. Nəmərin məbləği və yaxud da qədəri vacib deyil, əsas odur ki, əli boş qaytarmışlar. Yığılan pullar isə ev yəsinə çatır. Teşekkür ederim.
Toy bitti, səhər açıldı və biz yenə də bəy evindəyik. Bugün adət-ənənəyə sadiq olaraq gəlinin üzə çıxmasını və gəlin bugün qonaqların qarşısına çıxıb gülab səpəcək. Əziz tamaşaçılarımız, bu da Dərbənddə yaşayan həmvətənlərimizin xeyir işində gördüyünüz adət və ənənələr. Biz sizdən ayrılırıq, növbəti həftə görüşmək ümidi ilə. Hələlik! Bizdən sizə hədiyyə. Yəni, verilişi bitirməyək də burada, dayandırmayaq, sizə hədiyyə verməsin. Hər. Çox sağ olun. Sağ olun. O hədiyyə istəmir. Yox, o istəmir. İstəmir, o xeyir şartı istəmir. Sağ olun, çox sağ olun. Tez-tez gəlin. Toylarımızı da çox gəlin. Ənənə boğçasını yayımda izləyə bilməmsiniz? Və ya bizim digər buraxılışlarımızı təkrar izləmək istəyirsiniz, o zaman Xəzər Media YouTube kanalına abunə olun və Ənənə Boğçasının bütün verilişlərini oradan izləyin.